Videoda gördüyünüz o üzdən İrağa Azərbaycanda 70% qadın toplusu var. Onlara demək istəyirəm ki, başa düşürəm sizin evinizdə kişi yoxdur, qardaşınız yoxdur, atovuz yoxdur, əmviniz, dayınız yoxdur, var yoxunuz, nəsliniz, kökünüz yoxdur. Başa düşürəm. O üzdən İrağın səhifəsində, canlısında ona hədiyyələr atırsınız. O bahalı-bahalı hədiyyələr atanlar var ha. Onlara demək istəyirəm ki, tüpürüm sizin şərəfinizə, qeyrətinizə, mənliyinizə, sizin laqeydiniz yoxdur. Bir üzdən İrağa siz bu qədər dəstək verirsiniz, hədiyyələr atırsınız. İndi deyəcəksən ki, paxıllıqdan danışır. Yox, paxıllıqdan danışmıram. Bilsən nədən danışıram? Sizin kimi şərəfsiz bir qeyrətlərə görədir ki, bax bugün günləri Azərbaycanda 30-40% səfil həyatı, pis vəziyyətdə yaşayanlar var. Pis vəziyyətdə, pis durumda yaşayanlar var. Azərbaycan dövləti də görür ki, fakt bugün günləri üzdən İrağa 70% o qadın toplusu dəyər verir. Yəni görür ki, bugün günləri bir üzdən İrağa bu boyda hədiyyələr gedirsə, yəni o hədiyyələr pulla alınır da, yəni kart hesabına daxil olursan TikTok üzərindən, bax bu belə plastik kartla ödəniş eləyirsən, hədiyyəni alırsan və həmin o üzdən İrağa da iyanə eləyirsən, türklər demişəm. Yəni hədiyyə atırsan. O hədiyyəni də o pula çevirir, çıxardır, gedir öz kayfın görür, öz kefin görür. Sonra da deyirsiniz ki, üzdən İraq köməkli elədi. Üzdən İraq harda işləyir ki, köməkli elədi? Harda işləyir? Hansı yerdə işləyir? Dönərxana işlədir, moyka işlədir, çayxana işlədir, restoran işlədir. Nə ilə eləyir onu? O 70% o evində kişisi olmayan var, qardaşı olmayan o xanımlar, əstəğfurullah, qadıncığazlar var ha, qadıncığazlar. Onların atdığı hədiyyələrlə. O qadınlar var ya, gözəllik salonu işlədir ha, bəziləri. Gözəllik salonu işlədənlərin bəziləri, nə bilim, hardasa işləyənlərin bəziləri girirlər onun canlı yayımında ona hədiyyələr atırlar.